Müharibə bitdikdən sonra Prezident İlham Əliyevin sərəncamına uyğun olaraq azad olunan ərazilərdə yenidən qurma işləri davam etdirilir. Ərazilərin dəymiş ziyanla bağlı ilkin qiymətləndirilməsi və minalardan təmizlənməsi ilə yanaşı, elektrik enerjisi, su təchizatı, yol infrastrukturu ilə təminatı sürətləndirilir. Azersu Açıq Səhmdar Cəmiyyəti Şuşada və Hadrut qəsəbəsində fasiləsiz xidmət təşkil edib. Texniki heyət Şuşa, Cəbrayıl, Füzuli, Zəngilan və Qubadlıda su təchizatı təmin edilən obyektlərə nəzarət edir. Xüsusilə də Hadrut qəsəbəsində məskunlaşma olan obyektlər içməli su ilə təmin edilir. Şuşa şəhəri ilə bağlı bizim layihəmiz təsdiq olundu və həmin layihə əsasən kiçik Kirs mənbəyindən Şuşa şəhərinə qədər sovet dövrü tikilmiş və istismar müddəti demək olar ki, başa çatmış magistral kəmərin yeni polad magistral kəmərlə əvəz olunması, eyni zamanda su qəbul edici kameranın tikilməsi və həmin kamerada həm Zarısıdan, həm də Kiçik Kirsdən gələn suların toplanıb və Şuşa şəhərinə ötürülməsi nəzərdə tutulur və layihədə və eyni zamanda həmin kamerdan Şuşa şəhərinə qədər yeni magistral polad kəmərin tikintisi, ondan sonra Şuşa şəhərinin özünün daxilində 2 ədəd anbarın inşası, bundan başqa 6 kilometr yeni paylaşıcı şəbəkənin tikintisi planlaşdırılır. Bu layihənin birinci mərhələsi, layihənin ikinci mərhələsində isə Şuşa şəhərində bütövlükdə həm içməli, həm də tullan su infrastrukturunun yenilənməsi, eyni zamanda tullan su təmizləyici qurğunun tikintisi planlaşdırılır. Və Şuşa şəhərinin girişində elektrik yarım stansiyasının tikintisi ilə əlaqədar olaraq biz təxirəsalınmaz tədbirlər proqramı çərçivəsində artıq həmin o tikiləcək su qəbul edici kameradan Şuşa şəhərinə qədər olan magistral boru kəmərinin bir hissəsini tikib inşa elədik ki, həmin ərazidə həm yarım stansiyasının tikintisi, abadlaşdırılması, Zəfər yolunun tikintisi işləri yubanmasın və o işlər də paralel olaraq aparılsın. Azərişıq Qarabağda layihəsi çərçivəsində Cəbrayıl rayonunun elektrik təminatı həyata keçirilib. Ardınca Hadruta elektrik xətti çəkilib. Ən əsası isə Hadrut qəsəbəsindən Çınaqçaya, oradan da Daşaltıya qədər xəttin çəkilməsidir. Postsovet məkanında ilk dəfədir ki, Azərişıq ağıllı şəbəkə konsepsiyası çərçivəsində izolyasiyalı kabel sistemi tətbiq edir. Ötən ay Şuşaya 110 kilovatlıq 75 kilometr məsafədə xətt çəkilərək yarım stansiya istismara verildi. Bu yaxınlarda Füzulidə açılışı olan 110 kilovatlıq müasir standartlara uyğun olan yarım stansiya şəhərdə qurulan böyük layihələri enerji ilə təmin edəcək. Cənab Prezident bu yarım stansiyanın işə salanda Şükürbəyli yarım stansiyasında işə saldı. Şükürbəyli yarım stansiyası genişləndirilərək tam yenidən quruldu və bu yarım stansiyaya 51 kilometr məsafədə yeni 110 kilovoltluq xətt gətirildi. Yarım stansiyanın gücü artırıldı, bütün avadanlıqlar dəyişdi, yenidən quruldu. Ona görə ki, Şükürbəyli yarım stansiyası sistem əhəmiyyətli yarım stansiya olaraq işğaldan azad olunan ərazilərin böyük hissəsini elektrik enerjisi təchizatında rol oynayacaq. Yəni deyək ki, bu yarım stansiya Şuşa yarım stansiyası, yeni inşa olmaqda olan Cəbrayıl, deyək ki, Qubadlı, Zəngilan rayonlarındakı 110 kilovoltluq yarım stansiyalarda məhz bu yarım stansiya ilə qidalandırılacaq və bildiyiniz kimi artıq o yarım stansiyalara da yeni 110 kilovoltluq xəttlər çəkilir və yarım stansiyaların inşası ən sürətli şəkildə həyata keçirilir. Avtomobil Yolları Dövlət Agentliyi də Qarabağın yol infrastruktur layihələrini davam etdirir. Əhmədbəyli, Füzuli, Şuşa və Zəfər yolunda işlər gedir. 4 və 6 hərəkət zolaqlarından ibarət 81 kilometr uzunluğunda olan Əhmədbəyli, Füzuli, Şuşa yolu 101 kilometr olacaq Zəfər yolu boyunca tunellər, körpülər inşa ediləcək. Əlirzalı, Xan, Qərvənd, Səfirkürt, Tapqaraqoyunlu avtomobil yolunun tikintisi də davam etdirilir. 31 min əhalinin yaşadığı 8 yaşayış məntəqəsini birləşdirən sözügedən avtomobil yolunun tikintisi Xan, Qərvənd kəndini əhatə edən istiqamət və Tapqaraqoyunlu kəndinə qədər olmaqla iki istiqamət üzrə aparılır.